Yolumuz var lan, bizi çeyreme, bizi çekine, bizi çekine, bizi çekine. Bugün 25-12. ay 2004. yıl tarihte Sevinç Şadlık Sarayı'nda Adalet ve Heyecan İctimai Siyasi Hukuk Gazetesi'nin yaratıcı kolektifinin yeni düşenliğiyle bağlı geçirilecek edebi ve musikili tedbire başlayırız. Sözü gazetin baş redaktörü Cemil Zebuloğlu'na verilir. Sevinç Şadlık Sarayı'na gelmem rasmetine bir daha sizi tebrik edirəm. Öncə də sizin hamıza minnətdaram. Sizə qarşıdan gələn bayram münasibətlə yeni uğurlar arzu, ailə saadətli xoşbəxtlik arzulayıram. Yəni darıxmaq lazım deyil, oturub özümüz üçün, musiqi var Allah'a şükür. Gözəl sənətkarlarımız var, indi artıq gələcək, Niyamətli Musayev. Ağada Şağayev deyilənə görə gəlməlidir. Teymur əmi buradadırsa, hər şey düzələcək. Narahat olmayın. Gəl Teymur müəllimi alqışlayaq. Teymur Mustafayev. Yəni Teymur Mustafayevi hamı tanıyır. Ey sənəkarı, gözəl ovçu, gözəl insan. Yəni bunun hamısını qeyd eləmək lazımdır. Teymur müəllimin oğlu. Seymur müəllimi də alqışlayaq. Seymur Teymur oğlu. Bir daha onu alqışlayaq. Teymur müəllim, sizə uzun ömür, can sağlığı, sizi həmişə belə cavan görək. Öpürəm sizi Teymur müəllim. Yəni, gələn yoldaşlara üst tuturam. Bir-bir hamısı təqdim oldu, hamısı sözü deyiləcək, narahat olmayın. Gəl, ilk sözün birinci həzi. Seyid Kamrana verək, bu xeyirdasını versin. Hamus bu yerin axşamına xoş gəlmişsiniz. Bu yerin münasibətində təbrik edirəm. Uzun ömür, can sağlıq. Çox sağ olun. Sözü verə aparıcımız Rəna xanıma. Yəni Rəna xanım bütün çıxışlar üçün kimə söz veriləcək qarşı hamısı yəqin ki yerinə yetiriləcək. Kimin nə zakazı, kimin nə sözü varsa mikrofon vasitəsindən deyə bilər. Əziyyət çəkib yerindən dura bilməz. Eyv yoxdur, mikrofon yaxınlaşdırır stullara. Problem yoxdur. Yəni sizə bir daha yeni şənlik, əyləncəl, musiqi verişə dəvət edirəm. Sağ ol. Artıq ilin təqvimindən ilin də düşdü. İllər öz axarındadır. 2005-ci il yurdumuza qədəm qoyur. Qoy bu ilin gəlişi hər bir evə, hər bir ailəyə, Azəri illərinə azadlıq günəşi gətirsin. Qoy ədalət zəfər çalsın. Həqiqətin açarı ilə yer üzü gülüstana dönsün. Qoy könüllərin pası, qubarı köhnə ilə qalsın. Mən bugün öz uğurlu adımları ilə üçüncü ilə qədəm qoymuş ədalət və həqiqət qəzətinin əməkdaşlarını, eləcə də başda qəzətin baş redaktoru Cəmil Zəbuloğlunu və öz yeni istəklərini bizimlə bölüşən Azəri evladlarını qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlarının həmrəylik günü və yeni münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Arz edirəm ki, üzünüzdən təbəssüm əskik olmasın. Xoş gəlirsən, qədəmlərin mübarək, deyək gülək, qoy şadlanaq, geniyyir. Bütün yerindən kədərlilək, qədəmlərin uğrulsun, geniyyir. Açılmayan ürəkləri şad elə, gəlişinlə könülləri yad elə.
oğlum, ay Tofik müellim, ay hacı, sizin de öz payız var. Her arzunuz açsın çiçek, gülsün ömrüm bahar tek. Mübarektir mübarek, karşıdaki yeni ilimiz mübarektir mübarek. Birinci yeni ili karşılamak için siz süfre açmışsınız. Yeni il gelip görecek ki ekşi bunlar bir yiyip içen karıdı, çöreğli karıdı, süfre açandı. Şimdi evinde tanıyanlar bunlar evlerinde süfre açırlar halkın içinde. Diyecek dedim ne eylesem bu komşu ülkeleri eyleyeyim. Buraya ne işim yoktu. Yeğen için istirahat edin. Çok mübarek. Bilal kökünde emin için bir seyyahı verginen. Söhbetimiz, kelamımız mübarek, karşıdaki yeni ilimiz mübarek. Thank you.
Səni öldürərdin ya dirildərdin. Qəti qorxusu yoxdur. Dünyada, ay Rəna xanım, Allah tala insanlardan qabaq sözü yaradır. Sözün icraçıları buradadır. Eşq olsun sözü yazarlara, eşq olsun şərəflərinə bir əllər çalar yazarları. Buyurun. Çox sağ olun, Temin müəllim. Mən Çıxış üçün söz Loğman Tibb Kollecinin mətbuat xidmətinin rəisi Tofiq Abbasova verilir. Xoş adam ki, belə bir gözəl kollektivdə iştirak edirəm təzə il axşamı. Mən ilk dəfə bizim sevimli, böyütərəm, Azərbaycan xalqının sevimlisi Cənab İlham Əliyev cənablarının mən bugünkü günü istəyirəm ki, bütün mətbuat adından onu təbrik edirəm. Mən bugünləri bütün xalqımızı, Azərbaycan xalqına təbrik edirəm. Ona görə ki, bu yeni il axşamı qoy bizə uğurlar gəlsin, bizim torpaqlar azad olunsun, bizim yəni artıq bizim öz Qarabağımıza qayıdaq. Mən yenə deyirəm, düğünləri bütün Azərbaycan xalqını mən təbrik edirəm. Və bu kollektivdə də mən istərdim ki, gözəl bu kollektivə mən can sağlığı xoşbəxtli yazılırım yenildim. Sağ olun. Çox sağ olun, Tofiq müəllim. Biz də sizi bu yeni il münasibəti ilə səmimi tərəfdən təbrik edirik. Səlim əlim, Alaşan, mənimə sorağımda olan verişiniz məni bu məclisə dəvətdiniz və mən bugün qürur hissi keçirəm ki, yazarlarla, ustad sənətkarlarla bugünlərin qəlbində yeni il bayramının ilk astanasında gəlmiş sevinç anlarını yaşayan bu bazı qardaşlarımızla birlikdik. Bu şənliyi, bu yeni il şənliyini təşkil etdiyinizə görə sizin hər işinizə cənab qədər minnətdarlığı bildirirəm. Bu, mən arz edirəm ki, siz belə işləri təşkilatçı kimi Respublikada iş qaranmış olaraq ilk tədmədisi siz təşkil etdiyiniz kimi mən arz edərdim ki, sizə qoşulmuş kişilərimizin, axsaqqallarımızın, bacar qardaşlarımızın sahibi olsun və üzümüzə gələn 2
2005-ci ili büyük həvəslə, iyi şəhərlikləri ilə bu bayramla başa vuraq və bizdən imdad olan körpələrimizə, nəsli körpələrimizə daim dayaq olaq. Arzu edirək ki, belə tədbirlərin həmişə həvəslə keçirəsiniz və keçirdiniz üçün də sizə minnətdar olunacaq. Çox sağ olun. Mənə söz verdiyiniz üçün mən də öz minnətdarlığımı bildirirəm. Üzümü tutun qonaqlara xoş gəldin deyirəm. Həmişə arzu edirəm ki, sizləri belə gözəl stol arxasında oturasınız, belə gözəl məzlərdə iştirak edəsiniz və sizin qarşıdan gələn Azərbaycan Dünya Həmrəli Bayram münasibəti ilə günü ilə təbrik edirəm. Qarşıdan gələn yeni il bayramınızı təbrik edirəm. Belə gözəl illərə çıxasınız. Sizin hamınıza uzun ömür can sağlar edirəm.
bu məclisə hamınız xoş gəlmişsiniz. Bu məclis mən deyərdim ki, söz məclisidir. Hikmət məclisidir. Çünki bizim mətbuatımız sözün yiyəsidir. Və burada həmən sözün yiyələri oturub. Mən 2004-cü ildə kimi, 2005-ci ildə də bütün qələm yoldaşlarıma, yəni həmkarlarıma sözdən sarı gəzinməməyə arzuluyam. Sözdən ötürü kiməsə, nəyəsə əyilməməyə arzuluyam. Sözün həqiqi mənasında çörəyi sözdən çıxan həmkarlarımı 2005-ci ildə xoşbəxt və sözünün yiyəsi kimi görmək istəyirəm. Çox sağ olun. Biz, təhqiqat qalb yolu vətən işimiz, Azəri övladı
dursun ayağa, Mehtap düz baksın mertlik ilgarla, başları bir-bir seçsinler, darahan sındırsınlar, doymasın qala. Analar feryadan çekip gezilər, qocalar belini büküptür yenə, cavanlar silahı götürüp qana döyüşə getməsin deyirəm bir daha. Müharibət geç gəzə hoş gün vermədi, güzəranını aldı, üç gün vermədi, azınlar yurduna aman vermədi, vətən torbağını aldan eylədi. Deyirəm pek zaman vətən torbağı, köksündə bitirməsin tikan qanqalı, qorusun köksündə məhz güzəmalı, qorusun köksündə oğul qızları. Bu torbaq nisə-nisə oğul qız verib, meydanda at oynadan ərənlər verib, müşahidələr verir, balbəklər verir. Bu torpaq neçə-neçə oğul qız verir. Mən arz edirəm ki, Azərbaycanın süverinliyi birliyi uğrunda bütün Azəri xalqı dost olsunlar və Azərbaycanın həmrəliyi uğrunda birgə ayağa qalsınlar. Və deyirəm, hər günün bir sabahı var imiş, gələn günün cəhcəlalı var imiş, sənən gülsüz, bal meyvəsiz dar imiş, həyatda mövqeyi tutanlar ey dost. Gənin günündə həvəslə sən danış, qəm kədəri qəlbində naxış-naxış, kömür zübirəni yapılandır, şəhətdən mövqeyi tutanlar ey dost. Kömür güclərini çəkməsən dilə, ilhamın həmşə çəkilsin zirə, qəmin pirman üçdə əgər dilinə həyatdan mövqeyi tutanlar ey dost. Deyirəm bu sözlərləndə nəsihət, xasiyyətin tüttür, yaman təşmiyyət, qalacaq başında bu cür xasiyyət, həyatdan mövqeyi tutanlar ey dost. Bu cür sözlərini gətirmədilər, tikana gül demə, bülbülə zarə, qaşığım gözüm üstə çatılsa yenə həyatdan mövqeyi tutanda ey dost. Vətənə məhəbbət sönməsin səndə, dostun xoşbəxt olsun düşmənin xəstə, ümid istəyini dərk üstə üstə həyatdan mövqeyi tutanda ey dost. Şad kurram ola.
Xəzər müğənnisi gəldi təşrif buyurdu xalq arası. Nəhmətli Musayev, əlləri yeşildirə. Rəna, haridasan, hamı gəzirəm, sinir mən gəzirəm, Rəna bunu gəzirəm. Sənətin gözəl musiqinin təməlini qoyan Niyamətli Musayev bizim süfrəmizdə düğünləri. Doğrudan da Niyamətli Musayev haqqında saatlarla danışmaq olar. Onun musiqiyə verdiyi əməyi heç nədən ölçmək olmaz. Düğünləri Niyamətli Musayev bizim musiqimizin, Azərbaycan musiqimizin, mən ona görə onu deyirəm ki, kralıdır ki, o musiqidə çox dəyişiklər edir. Yəni, Azərbaycan musiqisində xas olan musiqilər yaradır. Hörmətli prezidentimiz Heydər Əliyev məhrum həməşə böyük qiymət verib Niyamətli Musayevə. Görkəmli şəxsiyyətin, görkəmli insanın Azərbaycan türkü Azərbaycanın Atatürkü Heydər Əliyev cənabları Niyamətli Musayevin sənətinə böyük qiymət vermişdir. Doğrudan da bizim Azərbaycan xalqı
sevinməlidir ki, gözəl insan, gözəl musiqiçi bizim şərəfli yolumuzda, musiqimizin yolumuzda əziyyət çəkir və inkişaf etdirir. Mən bu günləri təbrik edirəm Niyaməddin Musayevi və o bizim Azərbaycan xalqına təzə musiqi yazsın və biz ondan həmişə ilham alaq. Sağ ol. Bugün doğrudan da çok önemli bir gündü. Ona göre ki Kemal Mehmet bize gelende dün hemen geç geldi. Yani çekilişlerle kadar idi. Bugün de yine de seher seher dediler ki bak yazdılar Kemal Mehmet'in ben geldim. Kemal Mehmet ziyalı bir insan. Hazretimizin tesisatında yani mehtuva sahesinde rolü var. Ve onu ehat eden insanlar Azerbaycan ziyalılar. Ben çok şad olurum ki mez bugünkü siz oturduk. Karşıdan gelen dünya Azerbaycan'ın emreli gününü bildirirsiniz. Sadece yeni bir regal değişikliği. Yani bu da bize ulu önlerimizden kalan bir status verilip ki yani ki Dünya Azerbaycan'ın Hemreli günü. Yani bunu bayram edeyim. Halbuki yeni il bu rəqəm sadece değişikliydi. Şimdi bunun özü de büyük. Bu fikirli özünde de büyük bir derinlik var. Niye 31'ine salıp? Ona göre 31'ine salıblar ki o günü ki hem insanlar yeni ili qeyd eləsinlər, hem de tefekküründe, şuurunda formalasınlar ki, yani bizim hemreli günümüzdür. Kerem Hanım, ben buraya gelmeye bilmezdim. Çünkü sizinle karşılaşan da, harada da olsa, ben sizden biraz hecele çekerim. Ona göre de bu günler geldi ben, öz geçmiş, indiki ve geleceği dostumu da, Tövüm Hanım da burada gördüm ve diğer yoldaşlarımı görüştüm ve senet dostumu gördüm. Maşallah şirin dilli, çok güzel bir müğenni Ebru Mustafa'yı gördüm burada. Benim için çok hoştu. Ben sizin hamızı bayram basıp öpürem, bayramınızı tebrik edirem. Bak böyle birleşmeyi, bak böyle yarışmanız, böyle bu cür eyd eləməyiniz ne kadar güzeldi. O bütün başka ne kadar qeyd eləyənlər var. Bunun özünün gözəl məxsusluğu var. Çünkü siz hamınız birbirinizə yaxın məhvatistisiniz. Bir daha sizi təbrik edirəm. Size uzun ömür, sağ sağlık, arz edin. Şimdi burada bir diski yok, bir şey yok. Şimdi yəqin ki, indi misafir insanlar texnikadan istifadə edirlər, gelirlər, tane gelemirlər, gözlerdi, o müşahatlar. Yeah.
Disk olmasa okumak olmur, olur. Söz verip Gülzarlı Hanım'a. Buyur. Buyur Gülzarlı Hanım. Gülzarlı Hanım bir tane mahnıyla buyur. Olmaz. Semur buyur. Çok sağ ol Cemal Mellem. Mağaz söz verdiğinize kadar. Bugünkü Əziz günü, yeni günü təbrik edirəm bütün qonaqlara, bütün xalqımıza. Günü gün olsun ki, bundan da gözəl keçirdik bu yeni günü. Bizə qarşıma gələn yeni təbrik edirik. Sizə olsun ömür, can sağlığı, bütün qonaqlarımıza hoş olsun deyirəm. Hoş olsun. Sağ ol.
Yeah,
Çok sağ olun, bir daha yine de tebrik edeyim. Yine günümüz mübarek olsun. Bütün dostlara, yoldaşlara, konaklara, halkıma huzurumu can sağlığı olsun. Çok sağ olun. Karşıdan da yeni bir tebrik edeyim. Size hoşbaktayım, uzun olun, can sağlığı olsun. Sağ olun. Uzun ömür can sağlığı arz edirəm. Bizim Ədalət və Həqiqət qəzetinin baş redaktoru. Mən xüsusi vurğulamaq istəyirəm ki, Cəmil müəllim çox işgüzar oğlandı həqiqətən. Bugünkü bu gözəl məclisi xüsusən onun təşəbbüsü ilə baş edərik. Mən yenə arz edirəm ki, Cəmil müəllim, Allah ömür versin, həmişə belə gözəl bayramlara çıxar. Belə illərə çıxar. Mən yenə arz edirəm ki, bizim Ədalət və Həqiqət qəzetinin sədası çox yüksək illərdə gəlsin.
Bilmirəm nə tədbirdir. Nə tədbirdirsə, nəyə görə yığılmışsınızsa, yeni il şənliyidir. Təbrik edirəm əlbəttə ki. Gözəl sənətkarımız buradadır. Mən özür istəyirəm ondan. Xoş gəlib o da. Təbrik edirəm bütün Azərbaycan xalqını. Əlbəttə ki, Allah can sağlığı versin. Gözəl-gözəl mahnılar da bizim əlimizdən nə gəlir. Kimin əlindən nə gəlir, onu yəni eləməlidir. Bizim də əlimizdən gözəl musiqi oxumaq, ifa eləmək. Mən istərdim, öz mahnımla sizi salamlayım. Yaxşı olardı ki, durub oynayasınız. Çünki ləzzət eləsin bizlərə də. Çox sağ olun. Thank you.
Gözlerine güzel.
Sağ olun.
Ben sizin hamınızı karşıdan gelen yeni il bayramı münasebetiyle yürekten tebrik ederim. Karşıdan gelen yeni yıl koy bizim halkımıza uğurlar gelsin. Koy bizim halkımıza müvaffakiyetler gelsin. Hem işe bak böyle güzel şenlikler getire, hem işe böyle güzel bayramlar getire. Bizim halkımıza çok yaraşır şenlenmek. Bizim halkımıza çok yaraşır oynamak, okumak. Bugün bizim burada çok güzel sanatçılarımız, çok güzel mühendilerimiz, çok hürmetli yoldaşlarımız vardır. Allah onların canını sağ eylesin. Hemşe bizim yanımızda olsun. Hemşe böyle hoş, güzel meclislerde olsunlar. Güzel bizim tedbirlerimize şeref versinler. Biz onlara hemşe teşekkür ediyoruz. Biz onları hemşe seviyoruz. Hemşe izliyoruz. Ve ben bir daha bu yeni yıl bayramı münasebetiyle bu aziz konaklarımızı, halkımızı yürekten tebrik ediyorum. Her şeyden önce ise can sağlığı, uzun ömür, saadet, hoşbahtlık, hoşbaht günler arzularım. Sağ olun. Redaktörü Nadir Sinizade'ye Mən yeni ilə arzu edərdim ki, yaxşı insanların sayı daha da çox. Çünki dünyanın məhləri yaxşı insanların, yaxşı insanlara söylənmişdir. Hər yaxşı insanlar olmasa, mən inanırım ki, dünya özün məhlərindən çıxar. Özünüz də bilirsiniz ki, yəni insan bir düğmənin, bir düğməyə qalqdır. Dünyanın məhləri olan yerlər olar. Mən bir daha sizi təbrik edirəm. Yaxşı insanlara qatılasınız. Yeni ildə heç kəsə çəkdirmək gəlməsin. Dünyada artıq olsun, sülh olsun, qalaq olsun. Sağ olun. Sağ olun. Ki yalandan desinler yeter oxuyursan orada bir elə bir söz dedilər mənə ki mən burada məndən nə qədər böyüklər var mən yəni ürəyimdən keçən sözləri demək istəyirəm efirə düzdür həddini artıq yəni xoşum gəlmir tez-tez çıxmağa çıxanda da bir dəfə də oxusam cəmaatın yanında qalırım mənə elə gəlir ki müğənni saçının tükündən dırnağına can olmalıdır yəni siz orada bir mənə bir sözdür yəni sənəti necə isə mənə elə gəlir ki qiymi də onu tamamlamalıdır bu bir Elə deyir, yəni burada böyük sənətçimiz oturub burada, mən əyibdir mənim üçün danışmaq onun yanında. Çox sağ olun sözlərə görə məni o qədər söz... Mən bilmədim, bu qədər mənə doğrudan istəyən var burada. Amma mən bilirəm ki, məni istəyənlər istəməyənlərdən çoxdur. İstəməyənlər də ki, ev yoxdur, xəbərləri yoxdur məndən. Öpürəm hamımızı, məni istəyənlər öpürəm. Sonra burada bir adaşım var. Mənim... Niyamətli mənim, özür istəyirəm sizdən, doğrudan mən onun sənətinə hörmətim var. İxtiyarımız da yoxdur, onu istəməyik. Bir də bir gözəl müğənni var, Sabir Əliyev. Onun bir mahnısı var, bir almaz mahnısı. Onu istəyirəm, oxuyayım, almazım, almaz dünyada sənə tayılmaz. Qəşəm mahnıdır, amma istəmirəm, elə bilə ki, özümcə oxuyayım onu. Yaxşı, buyur, bir də şu zəhmət olmasa, reşu. Gəlin, oynayalım.
Ben işte de bana bir şey istedim. Let's go.
Thank you.
bizim gözəl xanımımız əyləşir. Təqdim edəcək indi aparat xanımımız Florida. Öpürəm sizə. Yenə birdən bu sizin əsas peşəniz deyil. Yox, sizin deyil, maşallah. Ay, bunu göz dəyməsin. Bu bilirsiniz ya. Ay, ay. Salam. Oynayanda soruşdum bu qamətli bir cavan, çılgın cavan kimdir dedilər. Qorucumuz var, yəni bilirsiniz də hap-hapımız var, çox böyükdür. Elə ki, bunun kefinə səsini çıxartmaq çıxır, o saat deyirəm ki, piratik olmaz. Zümrüt yatır, o saat belə eləyirəm, hap-hap, eləyə sonra bir mən eləyə gəlmişdim. İndi... Sidən... Əvvəl bildiyimi oxuyum. Sonra görüb bilmədiyimə Niyamədin müəllim mənə dəstək olsun. Sizə bir şey danışım. Allaha and içəm, hər şeyi də bilirdi ha, bilirdi. Əvvəl Niyamədin müəllim küsdü. Orada biraz nəsə hirsləndi. Sonra dedi ki, yox, yanımda Flora xanım durur. Bu da onu fərq eləmək olmaz. Heç bildiyim də demədi. Sonra mən başa düşmüşəm, bu niyə mənə yazığı gəldi. Çünki bir həşirdə idim. On barmağımın onunda qoymuşdum üstünə. Özə bilmirdim ki, qabaqdan ışıq yanır. Hərdən mənə deyəndə ki, ay Flora xanım, Niyamədin mənim qabağa düşdü, hirsləndim, necə düşdü, barmağım elə üstündə nədən düşə bilər? Yəni, qoymurdum. Və Niyamədin mənim böyük bir cəntilməndə belədi. Axırda olduğu kimi bizim əsr kişilərimizə xas olan bir həsiyyəti göstərdi. Mən oradan qalib çıxdım. Ona görə Niyamədin mənim çox sağ olun. Olmasın 74-də ya 73-də. Görün, neçə il, neçə 10 il keçdi. Bu millətim dinmədi. Heç elə bir belə gözəldir musiqi yazılmıyor. Birdən-birə ayıldı. Birdən-birə bu musiqinin dəyərin, bu mahnının dəyərin verdi. Deyirəm, şükür Allaha, gec də olsa başa düşdükdə, hər şey gec başa düşürük axı biz millət olaraq. Gec də olsa, hə. Həcən, ev yox, ev yox. Taksidən biz yavaşca düşüb payıza bilmədik. Titrədi ürək bahar axşamı ilə fayız gələndə yenə həzin titrədi ürək.
yağışla sarı denizin yağışlarından kaçalım bir gün geldi üzümü denize sarı yine takılmadı hayız gelince o öten illere gitmiş kaçar yine tutulmadı hayız gelince o öten illere gitmiş kaçar. Thank you.
Can sağlığı en esası, can sağlığını arzulayıram ve şen mahnıları ifa edeceğim. Hamınızı rəqsə dəvət edirəm. Yeah.
Thank you.